uşağında problemlər var idi, eşitmə danışmasında. Sadəcə olaraq bu şəhərdə yaşadığım kimi bildim burada mərkəz açılır və məlumatım oldu. Məlumatım oldu və gəldim bura, buradan yararlandım və xeyrində gördüm. Uşağım üçün çox xeyrin gördüm. Yəni danışmasında, rəngləri və s. saymaq, müəllimələrin sayəsində, ən başda Nura müəllimənin sayəsində mənim uşağımda irəliləyişlər oldu. Nə qədər tez düşülərsə, üstünə uşaqlar da əlilliyin qarşısını almaq üçün o qədər müəllimlər üçün asan, müəllimlər üçün asan da olur onları öyrətmək.